başa düşmürəm, iki töyük oğrayana iş düşür. Nə bilirsiniz mən gələcəkdə kim olacam? Bəlkə elə mən gələcəkdə Ermənistanın baş naziri olacam. Nə bilirsən? Ayıbdır, belə şeyləri eləməyin. Yolu keçirdim, gördüm iki dənə yaxşı töyük var. Attım maşının bagajına, apardım dostlarımla bağda həştürüt elədik, getdim. Bu nə iş düşür? Bu nə fikirdir, düşüncədir? Mənə qarşı ittiham irəli sürürsünüz. Cinayətə qalsa elə Ser Sarkisyan özü 500 il iş almalıdır da. O boyda torbaqları zəbt elədi hamısın. Qırdı cəmatı, Xocalını oradan qırdı. Hə, gedin tutun da, mənə nə istəyirsiniz? Yapışmışsınız ki, məndən iki töyük oğruyub. Töyükdür da, biri neçə qəpik quruşdur da. Mənə bir vəkil vermişsiniz, o da vaxtı ilə töyük oğruğu üstündə həbs olunub. Bu nə mövqedir, bu nə düşüncədir mənə qarşı?